Dünən Cəbrayılın işğaldan azad edilmiş Mehdili kəndi ərazisində 1980-ci il təvəllüdlü Natiq Mamedov adlı şəxs düşmənin basdırdığı tələnin qurbanı olub. O, ərazidə təmir tikinti işləri apararkən minaya düşərək xəsarət alıb. Bədbəxt hadisə zamanı sağ ayağını itirən Natiq Mamedov ərazidən özü çətinliklə də olsa uzaqlaşa bilib. Hadisə ətrafdakı işçilər tərəfindən videoya çəkilib. Qeyd edək ki, prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib, məhkəmə tibbi ekspertizası təyin edilib, digər prosessual hərəkətlər yerinə yetirilib. Yaralının sağ ayağı amputasiya olunub.